Bəli, dəyərli izləyicilər, sizlərə Binə qəsəbəsi Məscid küçəsində ən gözəl yerində ana yola cəmi 250 metr məsafə. Hardasa 3-cü, 4-cü dalana düşür. Belə bir həyətyanı ərazisi olan su şoçku var, qazı, işığı var. Yəni kommunallar hamısı qaydasındadır. Asfalta yaxındır, köməkçi avtobusa da yaxındır. Bakı, kombisi, hər şey var. Podvala giriş də təyin olunub, yerdən də 9-10 daş kürsülüdür. Pəncərə raşotkalarına qədər çəkilib. Evdə müəyyən əşyalar da var, hamısı qalır. Yəni evdə əvvəllər yaşayış olubdu. Koridor sistemdir, girdik sağda. Mətbəximiz, mətbəx mebelinəcə hamısı işləkdir. Solda qonaq otağı. Ölçülər həqiqətən də geniş ölçülərdir və əşyaların da qalır. İndi elektronikanı bilmirəm tam dəqiq götürəcək yoxsa yox, amma əşyalar qalır. Yataq otaqlarının da ölçüləri həqiqətən çox genişdir. Yəni ən balaca yataq otağı 4 4 yarımı 3.20-yədir. Elə ikisi də 4 yarımı 3.20-yədir. Pəncərələrin raşotkalarına qədər çəkilib, kombi sistemi çəkilibdir. İnternetindən belə hər şey var. Qiymət 65 min, real müştəriyə endirim də var. Buyurun, tələsin, bizimlə əlaqə saxlayın.